24 saat içinde sensen yüreğimde. Yok yok, bu kelimeleri ben yok, heyyam deyir. Elə bu kelimeleri dedi de klip de çektirdi. İlin, at ilinin 2014-cü ilin ilk klipi elə Xəyyam Nisanovdan geldi. Onlar verilişi mənimlə birgə Moskva şəhərində. Onlarda növbəti ekskluziv. Sevilən müğənni Xəyyam Nisanov və Anni Lorik duet oxuyacaq. Çox sanki arzumdur ki, mən Anni Lorik'la istəyirdim, duet ifa edeyim. Xəyyamın duet sevdası həyata keçir. Bir təklif gözləyir ki, mahnı olsun. Dedilər ki, bizdə mahnı yoxdur, siz mahnınızı görsədin, biz baxaq, maraqlı olsa, sözdə uyğunlaşsa, niyə də yox. Yəni, Murada demiş onun barədə, Murad Arif nədənsə biraz yubanır. Cazibədar ulduzla Xəyyam Azərbaycan və Ukrayna arasında musiqi körpüsü yaradacaq. İki ölkəni bir manada birləşdirmək lazımdır. Onu da qeyd edək ki, Xəyyam Nisanov Anni Lorik bir çox rus ulduzlarına belə dəyişməyib. Maraqlı təkliflər gəlmişdi Yosif Rigozundan artıq 5 il bundan qabaq ki, Valeriya ilə duet oxumaq və kontrakt bağlamaq. O kontraktda o şərtlər var idi ki, hansılar ki, məni qani etmirdi. İndiyənə qədər də o hazırdır. Mənimlə kontrakt bağlasın və onunla çalışa bilərəm. Amma o şərtlər var ki, yəni evə gedməmi, Bakıya dönməmi, burada qalmaq, ola bilər haradasa adınızı dəyişirlər hansısa bir proyekt üçün. Onlar o şərtləri dəyişsələr, ola bilər mən razı olaram. 2014-cü ildə güclü layihələr hazırlayan Xəyyamın klipi yeni ilin ilk klipi oldu. 2013-cü ildə artıq nəhayət ki, ilk solo konsertimdən sonra Muradla bir yerdə biz bu klipi çəkə bildik. İsmail Əsədovun mahnısı 24 saat. 24 saat içində sən ürəyində ürək qərar verir seçimdə son görüşümüzdə. Məncə uğurlu alınıb, mahnı xoşuma gəlib. Sanıbın, qarşıda hələ dünya turnesi də var. İstəyirəm bir solo konsert xaricdə verim, Amerikada. Çünki Amerikada bilirəm ki, New York şəhərində bizim diasporamız çox böyüdü. İsraildə bir konsert proqramına çıxış etmək istəyərdim və təbii olaraq çoxdankı arzum odur ki, Bakı konsertindən sonra Moskva şəhərində nəhayət ki, bir solo proqramına çıxış edim. Bütün bu layihələrin sırasında evliliyi varmı? Mən çox istəyərdim, yəni ailə qurum, amma ona baxmayaraq mən hər zaman bunu qismət olaraq baxmışam, qismətdən asılıdır. Rastıma belə bir insan gəlsə, təbii olaraq mən istəyərdim ailə qurum. Sevilən məşhura bu işlərində biz də uğurlar arzu edirik.